yurduma ilk bahar gelir. En şirin, en güzel arzular gelir. Bu güzel yurduma ilk bahar gelir. En şirin, en güzel arzular gelir. Tabiat elinde komşular gelir. Nowruz bayramınız mübarek olsun. Kardeşler, hamımızın bayramı mübarek olsun. Nətər deyilən, Noruz bayramımız mübarək olsun, uğurlu olsun, bərəkətli olsun. Qarşıdan gələn bütün bayramlarımız mübarək olsun. Nə bilim, həyatda arzu edirəm ki, nə qədər ürəyinizdə arzularınız var, o çatarsınız inşallah. Bayramımız bir daha mübarək olsun. Allah, salamu aleykum, qrup əhli, əziz qardaşlar, əziz balıqçılar. Hamınızı Noruz bayramına münasibətlə təbrik edirəm, səmimi qəlbdən. İnşallah Allah gələn ili bu ildən daha gözəl eləsin bizim üçün, xalqımız üçün. Daha ruzili, daha bərəkətli, əsas da savaşsız, filansız. Allah cəmi şəhidlərimizə də rəhmət eləsin, qalan qazilərimizə də can sağlığı versin. Allah xalqımıza pis gün göstərməsin inşallah. Hamınızı yenə bir daha səmimi qəlbdən bayram münasibətlə təbrik edirəm. Hamınıza xoş günlər arzulayıram. Hamınıza bol trofeyli balıq arzulayıram. Balıq ova arzulayıram. Əsas odur ki, canımız sağ olsun. Qalanları inşallah düzələndir. Bayramımız mübarək, əziz balıqçılar. Salam verəkim, qrup əhli. Hər vaxtınız xeyir olsun. Bayramımızı təbrik edirəm. Necə belə illərə çıxasınız. Allah hamınızı birbirinizə mehriban eləsin. Salam aleykum. Bütün balıqçı qardaşları buradan salamlayıram. Azərbaycan bütün balıqçılarını salamlayıram. İnşallah bayramınız mübarək olsun. Allah şəhidlərimizə rəhmət eləsin. Süfrəmizdə daima bol ruzu olsun. Cənub bölgəsindən bütün balıqçı qardaşları salamlayıram. Bir daha təbrik edirəm. Uzun ömür, can sağlığı. Doktor, yerim məlum, doktor, yerim məlum. Bax, bu bizim əziz qardaşlar, bayramın günü. Bütün balıqçı yoldaşlara, bütün ovçu qardaşların hamısının bayramı mübarək olsun. Gün o gün olsun, hamının süfrəsi bax belə bol, uzalı, bərəkətli olsun. Amin. Hay bala, araq gətir oradan, araq, araq. Araq ver, araq. Yerim məlum, bax bu saç yeməyi. Bax, bu da nə bilim, balıqlarımız. İnşallah. Abi, şöyle, sağ ol, çox sağ ol. Hey, bas, bak bu da bana ait. Salam aleyküm. Cümlə balıqçıları, Azərbaycan balıqçıların Noruz bayramı mübarək. Cümləcə can sağlığı arzulayan, məni tanıyanlar da, tanımayanlar da, nə qədər ki əlində tulov tutanlar var, hamıya aiddir. Allah süfrünüzü bərəkətli eləsin, canınızı sağlam eləsin, Allah cümlə xəstələrə şəfa versin, Allah cümlə şəhidlərə rəhmət eləsin. Bu arada bir sabırbatlı balası olmaqla mən də Azərbaycan bütün balıqçılarımdan təbrik edirəm. Kəlbəla rəmzə sabırbatlı. Salam aleyküm, qrup əhli. Axşamınız xeyir olsun. Bütün hamınızın Novruz bayramınızı təbrik edirəm. Həmişə süfrələriniz bol olsun, sevdiklərinizdən, yaxınlarınızdan bu bayramları keçirəsiniz. Allah hamınızın canınızı sağ eləsin. Salam, axşamınız xeyir. Hər bir kəsi salamlayıram. Və bu gözəl bahar bayramı münasibəti ilə əvvəla axsaqqallarımızı, valideynlərimizi, analarımızı, bacılarımızı, ağ bir şeylerimizi hamısını səmimi qəlbdən təbrik edirəm. Və bizim balıqçı qardaşları da təbrik edirəm bu gözəl bayram münasibəti ilə. Hamınıza uzun ömür, can sağlığı, ailə səadəti, sağlam can, sağlam ruh və balıqçı qardaşlara da bu bahar bayramı münasibəti ilə arzu edirəm ki, gözəl-gözəl balıqlar tutsunlar. Tilovlarına gözəl, ürəkləri istəyən balıqlar düşsün və torçulara, tokçulara Allah lənət edəsin.
Onları heç təbrik eləmək istəmirəm. Çünki bizim bu gözəl təbiətimizi, bizim bu gözəl salmamızı məhv eləyirlər torla, toqla. Hamıya uzun ömür, can sağlığı arzu edirəm. Və bizim bir balıqçı qrupumuz var. Orada gözəl qardaşlarımız var. Mən indi hamının adını çəkmək istəmirəm. Sadalamaq istəmirəm. O qardaşlarımıza da hamısına uzun ömür, can sağlığı, ailə səadəti arzu edirəm. Çox sağ olun, təşəkkür edirəm. Salam əleyküm, hamınızı xoş gördük. Hamınızın bayramını təbrik edirəm. Neçə-neçə bayramlara çıxasınız. Evimizdə din bərəkət əksik olmasın. Ruzili olsun, canı sağ olsun, ömrü uzun olsun. Düşərli olsun və ən başlıcası balıqlı olsun. Bu bayramı gözləməkdə məqsədimiz budur ki, bəlkə biz bundan axışımız asılı balığa gəyə bilmək. Öpürəm, amma olsun. Sağ olun.